1 oktyabr Beynəlxalq Ahıllar Günü münasibətilə Ahıllar Evi sakinlərinin Naxçıvan şəhərinə gəzintisi təşkil edilib. Naxçıvan Qala Tarix Memarlıq Muzey kompleksində olan qonaqlara burada sərgilənən eksponatlar haqqında məlumat verilib. Bildirilib ki, 500-ə yaxın eksponatın sərgiləndiyi və orijinal tərtibatı ilə seçilən muzeydə Naxçıvan Muxtar Respublikasının ərazisində aşkarlanan tarixi əşyalar nümayiş etdirilir. Qonaqlar muzeyi gəzərək sərgilənən eksponatlarla yaxından tanış olublar. Sonda təşkil edilən çay süfrəsi arxasında ahıllar öz təəssüratlarını bölüşüblər. Onlar göstərilən diqqət və qayğıya görə dövlətimizə minnətdarlıqlarını bildiriblər. Bizə göstərilən qayğıdan çox razıyam. Çox məmnunam ki, beləncə bir şeyi əli sürüblər. Görmədiyimiz yerlərdir, bilmədiyimiz şeylərdir, tanış elədilər. Bizə xidmət elədilər, qulluq elədilər. Nurlan Sadiqov, Əli İbrahimbəyli, Mahmud Hüseynov, Bəhruz Ənifəyev xəbərlər.